Bu şehadet hesap edirdi. Yani biz bilirik ki artık dövüşler, Şuşa uğrunda giden dövüşler çok ağır keçmişti. Evet. İstirəm bak bu yoldan danışasız Samid. Birinci növbədə xalqımı salamlayıram. Təbrik edirəm xalqımı. Şəhid valideynlərin qabağında baş əyirəm. Biz sizə borcu. Sizə elə övladlar böyütmüşsünüz. İlk növbədə şəhidlərimizə borcumuz var, biz qazilərdir. Samet, siz özünüz hansı döyüşlərin iştirakçısı olmuşsunuz? Sizə uğranda gələn döyüşlərdə olmuşum. Neçə dəfə yaralanmışsınız? Mənim yanıma mərmi düşəndə ilk mərmidə. Elə ilk mərmidə yara aldınız? İlk mərmidə. Amma yaralı yəni olduğum müddətə kimi yəni yanımda şəhid yoldaşlarım çox oldu. Yaralı olanlardan. Ama siz yaralandıktan sonra yəqin ki hospitala yerləşdirildiniz. Bəli, bəli. Neçə müddət qaldınız orada? Sağ olsun mənim döyüş yoldaşlarım Həsənov Cəbrayıl, Həşimov Zavid, Gizir Süleymanov. Onlar sağdı yəqin. Şükür Allah, sağdılar. Komandirlərim, ən əsasən hərbi hissə komandirim Mayor Ziya Kazımov. Hal-hazırda hospitalda ona can sağlığı arzu edir. Yaralananda hardaydınız? Bax, məkan hardaydı, maraqlıdır. Məkan, deməli, biz artıq onlardan üç, belə deyim de, səngərini almışdıq. Onların səngərində idi. Bu hansı istiqamətdə idi? Füzuli. Füzuli istiqamətdə. Bəli. Artıq üçüncü səngərdə biz artıq mövqeyimizi qurmuşduq. Hazırlaşırdı növbəti səfər, növbəti səngərə keçmək üçün. Növbəti post əldə etmək üçün. İlk mərmin düşəndə birinci döyüş yoldaşım yaralandı kürəyimlə. Bunu kömək elədim, uşaqları çağırdım, elə mən xilas edən uşaqlar. Bunlar artıq bu uşağı, iş yoldaşımı artıq maşına dərə boşluğu vardı orada. Ora artıq çatdırandı, mən artıq mövqeyimi dəyişməli oldum. Mərmi elə bir şey deyil, yəni mövqeyi dəyişmək lazımdır. Mövqeyimi dəyişəndə artıq mərmi mənim yanına düşdü. Mənim nəsinə sağ ayağım getdi. Döyüş meydanında yaralanarkən siz huşdaydınız, yəni yanınızda digər əskər yoldaşlarınız yəqin ki, var idi. Sizi yəqin meydandan çıxartdılar. Əlbəttə. Sağ olsun, onların sayəsində bugünkü gün həyatda varam. Çox qəribədir. Bax, bizim birlişimizdə həmişə qazi dostlarımız danışanda öz dostlarını yad edirlər, onlardan danışırlar. Yaralanarkən də özünü yox, dostunu düşünmək, bu sadəcə Azərbaycan əskərinə xas olan bir xüsusiyyətdir. Və onları anmaq, şəhidlər haqqında daim danışmaq, özləri çox ağır yaralansa da belə, ancaq döyüşdə yaralanan öz qazi yoldaşlarından və şəhid olan dostlarından danışmaq.